Aprelin 3-ü gecə saat 3 radələrində Bakı şəhər Səbani rayonu Tarlan Əliyar Bəyov küçəsində yerləşən Location gecə klubunda partlayış baş verib. Partlayış zamanı bir nəfər ölüb, 37 nəfər yaralanıb. Hazırda partlayışdan 16 gün keçib. Ölənlərin sayı 4 nəfərə çatıb. Yaralananların əksəriyyəti müalicə olunaraq evə buraxılıb. Bəs hazırda partlayış baş vermiş məkanda son vəziyyət necədir? Ətrafda yaşayan sakinlər hələ ki təmizlik məsələsində heç bir irəliləşin olmadığını, dağıntıların olduğu kimi qaldığını bildiriblər. Qonşuluqda yerləşən obyektin işçiləri də hadisə səbəbindən işığın verilməsinin dayandırıldığını və hələ də bərpa edilmədiyini qeyd ediblər. Klubun digər tərəfində yerləşən mağazanın sahibi Ramazan Əhmədov kommunal problemlərin hələ də olduğu kimi qaldığını qeyd edib. Mən səhər oradasa 8-də falan gəldim bura. Mən gələndə bu yolları bağlamışdılar. Yollar da bağlı idi. Gediş-gəlişi saxlamışdılar. Ardınca bu arxa tərəfə keçdim. Arxa tərəf partlamışdı. Oradan qaz balonu çıxartdılar. 2 ədəd mən görəni. Amma eşitdiyimə görə 3 ədəd oldu. Burada iş başındaydın? Hə, burada işləyirdim mən də. Sadəcə buranın da işıqları getdiyi üçün yəni içəridə işləmirdim. Mən çöldə bu deyirdim. Baxdım işıqlar qaz balonunu çıxartdılar. Birində yarıq var idi, birində də biraz deşik.